Yaxşı idi bax. Yaxşı bax. Bu da xoşuma gəlmir. Ala o nədir gətirmisən sən mənə? Nə deyim mən? 30 min razmer arvad ayaqqabısı. Mənə kişi ayaqqabısı lazımdır 43 razmer. Bir sən necə səfər? 43 olsun burnu da bax belə. Belə də bir aval olsun. Barındı gətir yenə tez elə. Ha yox. Sən istədiyin ayaqqabı yoxdur. Mən də səhərdən nədir ora bura düşmüşəm belə şeydir. Yox. Get bax yenə gör varsa gətir. Yoxdur axı. Yoxdur. Bilsən, indi təzə kolleksiya gələcək. Hı-hı. Hə, təzə kolleksiya gələcək indi. Hələ bir ki, bu günə cümə günüdür. Hə, Can Polad indi, indi mal vurub gətirəcək. Hə, indi bir az gözləsən, yaxşı ayaqqabılar gələcək. Firmadan gətirir, firmadan. Firmadan, hə. Sən indi hələ ki, gəl, bir dənə bax da ayaqqabılara. Bax, bax, gör özünə nə çəkirsən. Gəl. Ha, Səfər. Hə. Mən baxıram ki, hə. Buradakı mallar elə köhnə mallardır. Allah. Yox, özdə elə bil ki, bunlar hamısı işlənmiş ayaqqabılardır. Sən də dansıcasa işlənmiş ayaqqabılar. Gör ki, ayaqqabılardır, buna bax. Bu nə idi, ala? Sənin canın üçün yox, sənin canın üçün mənim deyil. Sənin canın üçün mənim deyil. Yox, bu da spirtlə silmişəm, spirtlə silmişəm, mən də keyf hastayanda, yəni spirtdən deyil. Ha, biraz tez elə, da Səfər. Sən narahat olma. İndi... Bak, indi. Can Polad gələcək, təzə kolleksiyadan nəsə seçəcəksən, dəqiq. Səfər tez elə gedir. Amma sənə bir dənə söz deyim. Bu şey skitka zad olmayacaq təzə kolleksiyada. Yaxşı mal olsun, pulunu verəcəm. Evet, sən get, get əyləş. Get əyləş, indi harada olsa gələcək. Nə oldu? Çatırdılar, yaz qala. Kimə? Məsciddəkilər də, mənə. Çatırsan, sən. Məciddəkilər, məciddəkilər firmadır, məcid firmasıdır, bilirsən. Hələ bir ki, onlar ayaqqabı bıraxırlar hər cümə günü. Həri, həri, ay sağ ol. Hə, sən burada dur, ağzını mağla danışma. Qəşək. Bu yaxşı ayaqqabıdır. Bəs mol obisi tay ardan. O, bursu tayı. O, bursu tayı. Bursu tayı, gələn cümə. Gələn cümə, o bursu tayı, o dəqiq olacaq da. Hə, sən hələ ki, o bursu ayaqı bu bakılı giyinən, belə giyinirsən, belə qəşən. Onu hələ ki, bir ayağında, o bursu bir ayağında. Onu da ki, hələ bir beyni ver, qiyməti indi sənə deyəcəm, nə qədədir, yarısını verəcəksən də. Oğlum, oğlum, qiymətini dəqiqləşdirmindir. Oğlum, bunu giyinən day-day, giyinən day-day nə maşından gəlmişdi? Qara, qara. Qara. Range Rover. Düz demirsən axı. Niyə? Onu giyinən, qara, Range Rover, yox. Range Rover. Range Rover. Range Rover. Range Rover. Range Rover. Hayırsa, onu belə demək lazımdır. Ərəncinə verirsən, onda bunun qiyməti... Oturan yeri, oturan yeri, sənə görə onun qiyməti 20 manat. Oturan yeri? Yəni, başqa variantı yoxdur, 20 manat. 20 manat? Hə. Bəs mənə? Hə. Hə, Səfər. Yaxşı, sən də. Daha sən, 20 manat. Gələ. Hələ, on malçı əbəh verim. Bu da o ikinci ayaq var. İkinci ayaq var. Gələn cümə, gələn cümə olmalıdır. Aha, gələn cümə 100% olacaq. Gedin bu şad xəbəri evdəkilərə də çatdır. Çatdır, çatdır. Salamat qal. Sağ ol. Sizdə deyirəm, o Range Rover-li kişi yoxdur sizdə. Gəl bura, gəl bura. Neçədən ayaqqabıdır? Neçədən ayaqqabı gətirmişsən? Neçədən, hə? Kalan, kalan e? Kalan e, kalan e, neçə dənədir? 15 dənə. 15 dənə? Hadi gel, getir onları bura. Qəşəm nə onları smartla təmizləyək. Eləyək onları gül kimi təzə ayaqqabı. Amma, gələn dəvə mən oraya gedirəm ki, orada mənə tanıyırlar. Bəli. Başqa yer tapmalar. Şey, hə, ola bilər, ola bilər. Gedəyim nə smartla onları təmizlə. Yaxşı, qoy onlar olsunlar gül kimi ayaqqabılar. Yaxşı, gələk, gələk. Gəlin, onlar hamısı olacaq tərtəzə. Gedək, gedək.